bugün bizim qonaqlarımız, bizimle bir yerde efirde olacak qonaqlarımız, mən dəfələrlə, yani o insanı biz efirimizde görmesek, həqiqətən də narahat oluruq. Niye? Çünkü çok istedik. Niye? Çünkü o bugünlerde burada olmalıdır. Niye? Çünkü o az sayılı sənətkarlardandır ki, yaradıcılığının böyük hissəsini vətənpərvərlik mövzusuna həsr edib. Və onun səsi gələndə həqiqətən də hər kəsdə ruh yüksəkliyi, vətənpərvərlik hissləri aşır daşır. Mən bir söz deyim, indi eşidir məni, bəlkə bilmirəm də, yani xoşuna mı gələr, xətrinə mi dəyər. Mən uşaqlıqdan əslində o insanı mən elə bilirdim ki, televizorda hər zaman onu görəndə, mən elə bilirdim ki, sırf vətənpərvərlik mövzusunda olan, oxuyan müğənnilər var, başqa heç nə oxumur. Və mən elə bilirdim ki, o sırf o oxuyanda, yəni ondan sonra indi böyüdükcə təbii ki, və mən dəvət eləmək istəyirəm burada bizim dostumuz, bizim çox sevdiyimiz sənətkarımız, Azərbaycanın xalq artisti Mübariz Tağıyev. Salam Mübariz Bey. Hoş geldiniz. Hoş gəlmiş. Qalxı bu can, qaranlığın ağrında sal, sinəsində neçə tonqal, ey göylərə qanada çan, odlar yurdu Azərbaycan. Bugün bəxtin üzərində, min qüdrət var əməlində, əbədi yanar ocaq, ey şöləsi göyə uçan, can, can, can Azərbaycan, can, can, can Azərbaycan, can, can, can Azərbaycan. Azərbaycan, mübariz Tağıyev, gözəl bir əhval-ruhiyyə. Buyurun, əyləşin, sabahınız xeyir olsun. Nə gözəl səhərdir bugün.
Həqiqi mənada. Çox gözəl səhərdir. Çox gözəl. Gözəl səhər, gözəl xəbərlər. Bəli. O xəbərləri davam eləyə, xəbərlərin sevincini bölüşəcəyimiz növbət qonağımızla çağıraq. Onunla da o bir digər verilişimdə mən söhbət olmuşam. O da bu mövzuda tarixi bəstələrin müəllifidir. Mahnının da. Bəli, bu mahnının da müəllifidir. Bir çox belə mahnıların müəllifidir. Azərbaycanın xalq artisti Eldar Mansurov bugün səhər-səhər bizimlə bir yerdə. Buyurun, xoş gəlmişsiniz. Buyurun, xoş gəlmişsiniz. Gəl. Mahnının yaradıcısı və onun ekibi. Xoş gəlmişsiniz. Sağ olun. Sağ olun. Buyur, indi otura bilərsən. Yoxdur mu? Atacaq. Konkratdır. Hərkəsin əhval rəyəsi çox yaxşıdır. Gecədən elə bugün də səhərimizi gözəl xəbərlərlə açmışıq, gözəl tweetlərlə açmışıq və bu da normaldır. Torpaqlarımız işğaldan azad olma gedir. Biz bu xəbərlərin barədə eşidir. Hər dəfə siz gələndə təzə gözəl xəbərlər ayrılır. Hər iki gündən bir çağırın, təzə də xəbər. Bizim baş üstə. Hələ ki, yaxşıyım. Hələ ki, yaxşısınız. Və vətənpərvərlik mövzusu, vətənpərvərlik mahnıları, biz adətən daim olaraq buna toxunuruq. Vətənpərvərlik mövzusu və mahnıları tarix boyu aktualdır. Yəni, son musiqinin əsas bu mövzulara təsir elədiyi dövrdən bəri və bu musiqilərin Azərbaycan tarixində vətənpərvərlik musiqilərinin yazılmasında əvəzsiz xidməti olan insanlardan biri də Eldar Mansurovdur. Azərbaycan musiqi tarixinə o mahnılar yazılıb, birini də eşitdik və çox müğənnilərin də ifasında eşitmişik. Bəstəkar üçün vətənpərvərlik mövzusunda musiqi yazmaq digərlərindən daha fərqlidir. Başqa sevgidir, başqa məsuliyyətdir, başqa göstəricidir. Bilirsiniz nə təhərdir, vətənpərvəri mahnılar deyəndə hindi yazılmır, yəni ki, çoxdandan yazılır. Mən deyərdim ki, vətənpərvəri mahnılarımızın, deyərdim, banisi ən gözəl əsər nümunə olaraq Asəf Seydinalın Ölkəm romansıdır. Yəni, deyərdim ki, bu növrəsi o vaxtdan qoydu bu vətənpərvəri, sırf vətənpərvəriyə aid olan mahnılar Ölkəm romansından. Ondan sonra da bir çox bəstəkarlar yazıblar. Bir sınav təhərdir. Bütün bəstəkarların hamısının yaradıcılığında vətənpərvərlik mövzusu var. Yəni ki, mən klasik bəstəkarlarımızdan danışıram. İndi bələ götürüb ki, bugün də gənclərin arasında da çoxlu vətənpərvərlik mahnıları yazanlar var. İndi tazı bir sınav təhərdir. İndi cəmaat bu səhnəyi daha çox özünə yaxın sayır. O, hər halda biz hamımız içimizi görürük, istəyir peşəkar bəstəkarlar, istəyir həvəskarlar, hamımız yazırıq. Amma ki, indi cəmaat belə baxanda deyir, xalqın deyir, gözü sərrafdır, xalq özü seçir, hansı mahnı ona yaxındır. Eləsi var ki, mənim mahnım bəyənir, eləsi var başqasının mahnısını bəyənir. Yəni, bu normal bir adətdir. Normal da əsas odur ki, amma əsas odur ki, bir şey deyim, əsas odur ki, vətənpərvəri mövzusunda mahnılar yazılır. Bəli, bu çox güzəldir. Bax, bunu çalışmaq lazımdır ki, heç vaxt yaddan çıxmasın. Hərdən görsək ki, ancaq eşqnamə başlayır, sevgidən zatdan, öz yerində olmalıdır o da. Amma vətənpərvəri ilk növbədədir. Nakam sevgidən. Bəli. Ən çoxdan hakim sevgidir. Hə, ağlaşma, alınmayan həyatından danışır. Yox, belə-belə şeydir. Onları qoymaq lazımdır qırağa. Zübarəmən, bax, ben bayaq sizi təqdim eləndə deyirdim. Bunu birinci dəfə deyirəm. Mən uşaqlıqda elə biləyəm ki, siz ancaq mı vətənpərvərim var? O qədər çox oxuyurdum. O qədər mən hər dəfə sizi elə görürdüm, o ampulada görürdüm. Mənim üçün elə idi ki, Mübariz Tağıyev, mən elə fikirləşdim ki, o elə bir müğənnidi ki, sırf vətənpərvərlik mövzusunda oxuyur. O qədər yaradcılığınızda o musiqilərə yer çoxdur. O qədər sizdə yaxşı alınır. Mübariz müəllimin səsi ilə artıq biz hər birimiz böyümüşük. Mən qürbətdə olmayan qürbətdə yaşamışam, belə deyək, doğulub böyümüşəm. Bizim qədim şəhərimiz İrəvanda. Gözümü açan gündən də elə orada eşitdiyim odur ki, dənizdən dənizə Ermənistan, nə bilim, nə, nə, nə. Yəni bu rüyalarla yaşamış insanlardırlar da bunlar. Bir də ki, bir mono millətdir, ayrı millət orada ola bilməz. İndi Azərbaycanlılar necə ki orada olublar həmişə. Bizim torpağımız olub da İrəvan. 60-cı illərdə faktiki olaraq iki məktəbdən biri bağlandı. Çünki artıq get-gedə bu... Sıxışdırıb. Hər sinifdə haradasa bir 10 nəfər alınaydı, alınmayaydı. Çoxları köçmüşdülər.
Müəyyən aydın səbəblərdən. Deməli, 1938-dən başlanmış, elə mənim də qohumlarım arasında çoxları oradan deportasiya olub da, bir göy çəyə, nə bilim, oradan uğraşamaq və s. Demirəm, yəni mən şəhərdə doğulub böyümüş insanım, orada dost dediyim insanlar da olubdur. Hı-hı. Bunu inkar eləmək də deyil. Ətrafınız olub. Orkestrda böyümüşəm, yəni böyük orkestrda oxumuşam, böyük estrada orkestrində oxumuşam və s. Ancaq ki, həmişə özünü hiss edirsən ki, bilirsən, öz yerində deyilsən də, öz qabında deyilsən sən. Bilirsiniz, hər millətin içində yaxşısı, pisi var. Yəni, hamını eyni düz deyil. İndi böyünkü günü baş verən, bax bu hadisələr, Paşinyan kimi insanlar, bunlar şizofreniya bir səviyyəsində olan nə bilim nədir? Bunların arxasında duran insanlar da var orada ki, bilirlər ki, bunlar gedirlər qırğına da, yəni bu millət qırılmalıdır, zorla. Bunun axırı nə olacaq, bax? Yəni, belələri az döyürlər orada. Onları... Az döyürlər, kifayət qədərdir. Ancaq ki, mənə gəlir ki, millətin özü bunun cavabını verəcək axırda. Mütləq, yəni axırı olacaq ki, biz torpaqlarımızı geri alacaq və... Hər şey çox gözəl olacaq, bizim üçün xeyirli olacaq onları. Torpaqlarımızdan və bizim, yenə deyirəm, vətənpərvərlik, bax, döyüş anında xüsusən vətənpərvərlik mahnılarının rolu böyükdür. Niyə? Çünki vətənpərvərlik ruhu və məhz insanlarda musiqi vasitəsi ilə aşılanır, musiqi söz bir yerdə yaranır, ifaçının səsindən o səslənir və insanlara o ruh məhz onlar vasitəsilə keçir və insanlar ruhlanır, döyüşə gedir. Normalda müharibə dövrü olmayanda belə səhərlər, hətta əskərlərə müəyyən musiqilər, marşlar. Musiqinin rolu çox böyükdür burada, əvəz olunmazdır. Və mən bilirəm ki... Bir də hər bir şeydə, hər bir sahədə o heç, musiqin. Amma burada çox böyükdür. Və mən bilirəm ki, Gənclər və İdman Nazirliyinin 2019-cu ildə Hünər Vətənpərvər Mahnıları Festivalında bizim hər iki qonağımız Münsif kürsüsündə əyləşib. Ümumiyyətlə, soruşmaq istəyirəm, necə idi o müsabiqə və vətənpərvərlik musiqilərinin... yarışı belə deyək, olan bir müsabiqədə Münsif oturan qonaqlarımız nəyi bəyəndi, nə dərəcədə idi, razı qaldı, qalmadı. Bunların hamısının cavabını biz mütləqdir ki, reklamlardan sonra eşidəcəyik. Reklamlarımızı izlədik, davam edirik. MTV Azərbaycanda canlı efirdə və reklamlardan öncə ünvanladığım sual bu müsabiqə ilə bağlıdır. 2019-cu ildə keçirilən Hünər Vətənpərvər Mahnılar Festivalı müsabiqəsi. Orada iki xalq artistimiz, ikisi də münsif olaraq əyləşmişlər və təəssüratlarınızı, fikirlərinizi eşidək. Buyurun. Ondan bir qədər əvvəl bu müsabiqənin yəni başlanıcı Naxçıvandan başlandı. Heç inandığımız belə bir məsələ idi ki, Naxçıvanda yəni müğənnilər mi, var mı bu istiqamətdə işləyən? Aydın oldu ki, yəni, çox güzəl sənət insanlar, bakalçılar var orada. Yəni gözümüz də gözləmirdik sözümüzü. Çox gözəl keçdi, yaxşı keçdi. Eyni cürdə yəni, Bakıda keçirilən bu müsabiqə. Bilirsiniz, əsas odur ki, burada məhdudiyyət yox idi. Hərbi hissələrin uşaqları da var idi orada. Bizim institutu oxuyan uşaqlar da vardı, başqa-başqa yəni istiqamətdə olan. Və seçim bir qədər çətin o mənada ki, peşəkarlar var idi aralarında. Yəni konservatoriyanın tələbələri var idi. Eyni vaxtda da yəni başlayan tutaq ki, yəni bunları sındırmaq da olmazdı. Bax, Münsif heyətinin işi ondaydı ki, yəni birinin tərəfini saxlamaq demək ki, bu peşəkardır, bu da nə bilim, ancaq istedadlı uşaqlar idi. 100 neçə nəfərdən haradasa bir 16 nəfər seçildi. 16 nəfərdən də yəni heç birini incitmədik. Xətirlərinə dəymədiniz. Yəni münsiflər tərəfindən bir tutaq ki, bir nişan, laureatlıq və s. Yəni o mənada yox ki, bilirsiniz, incimiyin bizdə. Yox, həqiqətən. Görürsən ki, bu uşaq yaxşıdır. Ancaq fikirləşmək üçün müəyyən bir vaxt var. Yəni, bunu sındırmaq ki, bilirsən, səndən oxuyan çıxmayacaq. Məsələn, o yeni ulduz yadıma düşdü. Yəni, o yeni ulduz bir böyük məktəb idi münsiflər üçün də. Və ağrı-acılı məqamlar vardı. Ona görə, indi hamımızın bir bu işdə sərişdəmiz var. Yəni, bunu keçmişik biz.
Eldar müəllim də, mən də baba vəzir oğlu da var da orada. Eldar müəllim, bax siz hər iki sahədə yazırsınız da musiqiləri. İki sahə, öbürsü də hansıdır? Orada da sahədir. İki mövzuda yəni. İki mövzuda yazırsınız. Həm marş sibli yazırsınız, həm də vətənpərvərlik mövzularında yazırsınız, həm də sevgi mahnılarınız da çoxdur. Məsələn üçün elektronda olan bayatlar da çox gözəldir, mənim sevdiyim mahnılar. Çox gözəldir, üçüncüsü də var axı. Üçüncü, məsələn, adi, məişət mahnılar var, belə şeylər də var. Təkçi sevgi deyir axı. Orasını bilmirdim, məişət mahnıları. Məişət mahnılarını bilmirdim. Bir məişət mahnıları da var da, məsələn, ülke haqqında, məndən nə haqqında, məsələn. Yəni, sizə hansı daha yaxındır? Mənə hamısı eynidir, hamısı eynidir. Yəni ki, sevgini vətənpərvərisiz ya da vətənpərvərisiz, sevgisiz nə tər yazmaq olar, heç cürə. Yəni ki, əgər vətənpərvəri yazırsansa sən onun içində... Sadəcə hər ikisini hiss edib yazırsın, yəni. Yox, mən bilmirəm, bu hiss eləmək nə tər yazmaq olar hiss eləmədən. Eldar müəllim, bir çox musiqiləri dinləyəndə başa düşürsən ki, hissiyatsız yazılır. Qarışındı, qoyursan notu, kağızı qaranda çəlində, mən yazacaq. Elə alınmır. O fason musiqilər, belə baxanda başqa, yəni ki, əsr musiqilərdən o saat fərqlənir. Ona görə onlar heç bir saatlıq da olmur o musiqilər. Amma intasib, bəstəkarlıq, belə baxanda peşəkarlıq nədən eləyib gəlir. Hər yazılan şeyi çıxartmazlar, özü gəriyə atıb tutsun bunları, baxsın, görsün ki, bu doğrudan, məsələn, cəmaata nəsə verəcək bu əsər, yəni ki, cəmaatın xoşu gələcək bundan, yoxsa yox. Əgər özün istəyirsənsə, zəifdir, bunu çıxartma ortaya. Deməli, bizim eşitmədiyimiz çox mahnılarımız var. Yox, məndə yox, o qədər deyir. Mən çalışıram özümü bir bacı, elə bir hala götürüm ki, həvəsim gəlsin, yazın. Eldar müəllim, o vətənpərvərlik musiqiləri... Mən özümdən danışmadım o şeyi. Məsəl üçün, mən bu yaxınlarda Facebook səhifimdə bir status yazmışdım ki, nəsə bu dövrdə yeni təbii ki, vətənpərvərlik musiqiləri azdır deyə. Gördüm, altına linklər atırlar, ifaçılarımızın Brilliantda Daşıva oxuyub bu günlərdə yeni bir musiqi, nə bilim, Murad Arif özü yazıb oxuyub, Günel Zeynalov oxuyub, sonra mənim xatırladarsa kimsə varsa və vətənpərvərlik musiqiləri özü iki hissəyə bölünür. Biri var marş tipli, baxın, Bariz mənim oxudu. Eşidən kimi istəyirsən, durasan, gedəsən, döyüşə. Biri də var ki, məsəl üçün, Brilliant Dadaşova da elə son o tipli oxuyub. Dünənləri Azad Şabanovla Cavid də eyni tipdə. Müəyyən qədər həzin vətənpərvərlik musiqisi. Mən elə həzinləri deyirəm, səngər musiqiləri. Mübariz Tağıyevlə yazmışı vətənpərvərlik musiqisi həzin lirik üslubda. Yada sal mənim anısı. Yada sal mənim anısı. Baxın, internetdə ən çox baxışı olan musiqilərdən biridir. Cəmaatın xoşu gəlib. Mübariz onun nəfasını soğuyub, belə bir sən orada inilisi də var onun. Orada onun elə bir lirik adı ki. Yəni, bəstəkər olaraq siz daha çox hansılara soğuyub? Yəni, yada sal mənim isə, qoysan danışıram, danışım yoxsa yox. Məsələn, elə oxuyub ki, məsələn, yada sal mənimlə deməkdir. Yəni ki, bu adam əskərgedir. Deyir, mən gedirəm, o da bütün qayıtma, amma mənə yada sal həmişə. Məzmun da, budur. Belə şeylər də var, məsələn, da musiqilər. Bu musiqiləri ifa eləmək üçün də gələk, məsələn, gəhiz seriyəsən. Bugün baxıram, məsələn, deyirsiniz ki, cavanlardır, hamısı yazırlar da, bu saat bugün çoxdur. Çox mahnılar yazılır. Həddindən artıq çox mahnılar yazılır. Amma baxın, görün, əsas hansılar seslənir. Baxın da, YouTube-da baxırsınız, Facebook-da baxırsınız, Instagram-da baxırsınız. Baxın, görün, hansı mahnılar daha çox cəmaat tərəfindən dinlənilir. Məsələn, baxırsınız, görürsünüz ki, hamı istəyir yaxşı mahnıları qoysun da. Tək-tək elən ki, mahnılar var ki, məsələn, hamı onu bəyənir. Amma yeni mahnı kimi çoxdur mahnılar. Öz qəşən kliplər də çəkirlər, nə bilim, ocaq zatda qalıyırlar, mən nə bilim, samolot zatda qoyurlar orada. Onlar da gözəldir, göstərir gözəlliyini, yəni ki, çəkilişin. Amma musiqi kimi görsən ki, hərdən nə qədər zahiri gözəlliyi olsa, içərisini görsən ki, yadda qalmır o qədərdə. Amma elə mahnılar var ki, ilaq köynə mahnılar götürək də, onlar hələ bil ki, uzun ömürürlər, yaşayırlar bu günə qədər. Düyün olmadığı kimi bütün xalq necə ki, bir yerdədir. Yəni, biz o xalqın bir nümayəndəsiyik. Hər bir sənət adamı istəyir o tövbəsini versin büyük günə. Həm müğənni, həm bəstəkar. Ona görə, yəni, elə bir sənət adamı büyün tapılmaz ki, hərəsi öz istiqamətində biri simfoniya yazır. Mən əminəm ki, bir neçə gündən, bir neçə vaxtdan sonra, yəni, böyük əsərlər yalanacaq, oratoriyalar, simfoniyalar və s. Eyni vaxtda da, indi neçə ki,
yani ilerleyir böyle mahlular. Ardı kesilmeyen yeni yeni mahlular. Mene de gel bunların içinde yaxşını pisini aktarmak lazım değil. Hamısı gelbin derinliğinden gelir. Ya, bir ayrı bir mesele var ki, vətənpərvər mahnının yaranmağı çok çətindir. Öz-özlüyündə çətindir. Bunun mətni, musiqi ilə uyğun gəlmədisə, bunun aranjmanı demirəm, indi bitər. Bunun ifası tutaq ki, bir pütövlükdə pütöv bir qarmoniya yaranmırsa, o mahnı ürəklərə çatmayacaq. Amma müğənninin də rolu böyükdür. Axır gəlir çıxır müğənniyə ki, yazılan bəstəkar tərəfindən, yazılan yaşayar tərəfindən olan mətnə bunu müğənni yaşadır. Bax, burada da ayrı çətinliklər var ki, sən onu yaşamalısan, həqiqi mənada çalış. Dünən mən bir çəkilişdə idim, ana televiziyada. Deməli, xramaki çəkiliş gedir. Mənə deyir ki, sağ tərəfdə burada qadırlar gedəcək. 4 dəqiqəlik mahnıdır. Mənə deyir ki, bu yerdə bu qadırlar gedəcək və s. Mən olmuşdum həqiqi mənada robot. Bir yandan fikirləşirəm, bunu çatdırmaq lazımdır. Digər tərəfdən də ən tömməliyəm ki, budur, bu yerdə budur ekranda. Və şükürlər olsun ki, mən özüm-özümə inanmadım. Rejissor da deyir ki, nə cür yadında qaldı? Bir şey doğrudan özümdən də asılı deyir. Öyünki günü fikirlər cəmləşir. Ve istəyirsən ki, nəyisə eləməyə, yəni, valla mən həqiqəti deyirəm. Deyirsən ki, bir qədər əvvəl də bir sakit olan vaxtı bunu desəydim, mən əkə bir ayrı cür yanaşaydım buna da. Bu dövr başqadır. Tam başqadır. Hamı yığcam vəziyyətdədir. Hamı istəyir nəyisə eləsin. Gözləyirsən, xəbərləri gözləyirsən. Var olsun prezidentimiz həqiqi mənada. Bax, belə olur da. Hər dəqiqə gözləyirsən ki, nəyisə bir yeni xəbər gələcək. Böyünki günü bu kəndlərin qayıtmağı, bu xəbər yox, bu bilirsiniz nədir? Bayramdır da. Həqiqi mənada bayramdır. Görün, bir-birinin ardı. Neçə gün keçib də? 10-15 gündə. Nə qədər torpaqlarımız gəlir. Özə sağa gedirik, biz yuxarı gedirik. Fənbariz müəllim. Zirvələri fəth edirik rəsmən. Oxumaq, musiqi. Oxuyum? Bəli, bəli. Azərbaycanımsan, dünyaya səs salan Azərbaycanımsan, Azərbaycanımsan.
yoldaşımsan, ruhum canımsan. Dünyaya ses salan Azerbaycanımsan. Ey ana torpağım, müqəddəs vətən, mənim canımdan çox sevdiyim sənsən. Tarih yoldaşımsan, ruhum canımsan. Dünyaya ses salan Azerbaycanımsan. Dünyaya ses salan Azerbaycanımsan. Çox sağ olun. Necə oxudursa, bəzi əməkdaşlarımız kadr arxasında ayaq üstə sizə qulaq asırdılar. Baxın, ümumiyyətlə, bu psixoloji bir məqamdır, eyni zamanda da psixologiya, musiqi böyük təsiri var. Ümumiyyətlə, insanları elə musiqi ilə idarə etmək psixologiyası da var. Ümumiyyətlə, böyük dövlətləri götürəndə onlar digər xırda ölkələrimi, dövlətlərimi parçalamaq üçün, məsələn, musiqilərdən çox istifadə eləyiblər. Və ya musiqilərə qadağan qoyublar ki, onların bəzi ölkələrin, biz bilirik ki, məsələn, SSR-də bir çox qadağalar olurdu, bir çox mahnılara qadağa qoyulurdu ki, bu olmaz oxumaq. Çünki mahnılara yox, çəkilən filmlərə. Filmlərə, çünki insanları oyadır, bir şeylərə oyadır. Sizdə qadağan olunmuş mahnılarınız varmı? Hansı ki, qadağan məsələn, olunmuş, qadağan idi, sonradan bir vaxt var idi, bazar dolu cimlər, boş cimlər dolu, bazar boş. Bir qədər, yəni bu mahnı başı belalı idi. Aha. Biri deyirdi ki, mahnı oxuma, odun üstünə benzin tökürsünüz, nə bilirsiniz. Dedim, abana, bu mahnının bir mətnini bir qulaq asın, nədən söhbət gedir? Ekologiyadan söhbət gedir, nə bilə. Eyni vaxtda da, yəni bu həqiqətdir də, o vaxt üçün həqiqət idi. Yəni, bax, var, həqiqət mahnım var ki, onu müharibənin pis vaxtında yazıldı, çəkildi. Deməli, Sevkərim var, rejissoru qəliydi o vaxt. Bir zibil yeşiyi tapdıq, Pravda qazetini attıq, onun içinə yandırdıq. Əvvəli bundan başladı. Elisqat müəllim dedi, siz neyiniyirsin ki? Bu nə çəkilişdir, bu nədir? İndi hamımız bir dayanmışıq ki, biz efirə getməlidir də. Dedi, atırdınız, izvestən ataydınız, heçəmiz. Yayımlandı, getdi. Mübariz mənim, vətənpərvərlik mövzusu musiqi cəhətdən deyəndə, yəni razılaşaq ki, tək mahnılardan söhbət getmir. Yəni, böyük əsərlər var bu mövzuda. Məsəl üçün, biz indi söyləyək, Vasif Adı Gözəlov və Teymur Elçinin sözlərinə 1989-cu ildə Qarabağ şikəstəsi var. Daha sonra bizim Odlar Yurdu, Çanaqqala, Qəm Karvanı, Çəkin Qarabağdan Qara Əlləri, nə bilim, Şuşam, Laylay mahnısı və nəhayət Natəvan operası var. Yəni, böyük əsərlər var yazılmış bu mövzuda. Evet. Söhbət, məsələn, insanlara söyləyəndə ki, bu mövzuda musiqi, sırf mahnılar ola bilər, ağla gəlir böyük əksəriyyətdə, amma böyük bəstəkarlarımızın yazdığı Ramiz Mustafayevin Salatın oratoriyası var, Haq Səninlədir, Azərbaycan kantatası, Tofiq Bakıxanovun Yeddi Saylı Qarabağ Harayı, Akşin Əlizadənin Ana Torpaq və bu siyahını uzatmaq olar əslində. Yəni, bəstəkarlar, böyük bəstəkarlar təbii ki, bu mövzuda böyük əsərlər, kantatalar, simfoniyalar yazıb və Ərmağan mən özüm də indi qeyd etdim ki, yazılır, hal-hazırda da yazılır. Tək mahnı ilə məhdudlaşmır. Tək mahnı ilə məhdudlaşmır. Yəni, həmçinin bəstəkarın öz bəstəkarlığını göstərməsi, həmçinin də böyük əsərlər də bu mövzu, ümumiyyətlə, böyük əsər yazmaq çətindir. Vətənpərvərlik mövzusunda yazmaq daha çətindir. Bu əsərləri yazmaq daha çətindir. Mən sizə inandırıram ki, bax, indi çətinlikdən söhbət düşdü. Hər bir şeyi yaratmaq çətindir. İndi adlarını sıraladığınız bu əsərlərmi, simfoniyadımı, oratoriyadımı, kantatadımı, yəni bunların adı çəkilirsə deməli, bunlar alınıbdır, bunlar xalq tərəfindən qəbul olunubdur, bunlar artıq bir tarixə çevrilibdir. Bax, eyni vaxtda da təvəllikarlıqdan uzaq olsun, mən özüm barədə mən heç bir... Burada bəstəkarı da eləşib. Ulu torpaq mahnısı, bir mahnı, üç dəqiqəlik mahnı o illərdə nələr elədi? Bəli. Bax, indi yəni, də. Bu da var da. Elə indi özünə qədər də aktual. Yəni, aktuallığını itirməyibdi. Bu mahnı, çox maraqlı bunun tarixçəsi var, yəni yazılatı var, nə istəmirəm, danışan çox deyilibdi. Neçə dəfə cəhd elədik bunun klipini çəkək o vaxtlar, nəm neynəsin, biraz gərək
böyle ayrı cür seslenəydi, görünəydim mən, nə bilim nə. Perikisinə saçlarımı yandırdılar, nəmli inədilər, nə bilim. Nəysə, xoşuma gəlmədi ki, yox, bu o deyil. Bu, musiqi ilə, bu yaranmış nə bilim nə ilə bu klip uyğun gəlmir. Silindi, getdi. Bu axır vaxtlarda da çəkildi, sağ olsunlar. İctimai televiziyada elədi, indi mediada bir, yəni, bunu torpaqla bağını, dünən artıq yayınlanıbdır efirdə. Yəni, çəkiliş elədi. Hər ikisi baxımlıdır. Bu dəfə bəyəndiniz? Bəyəndim o mənada ki, bilirsiniz, burada artıq həqiqət var da. O uydurma ki, deyilər olur, biraz adam fikirləşir ki, yəni, özünə yaraşdırmır. Halk tərəfindən də, özünə biraz deyirsən ki, yaxşı deyil də belə. Digər bir tərəfi var ki, böyük müharibə işindəyik. Həmin o tanklar, həmin o BTR rəvzatlar bu hadisənin içərisindədir. Özü onu görmüş bir insan, yaşamış bir insan olaraq. Bunların hamısını görə-görə bu ki, orada görsəniz, deyirsən ki, bu həqiqətdir də böyünkü gündür. Bu mənada, yəni, minnətdarlığını bildirirəm. Yəni, kimlər ki, kimin fikrinə gəlir, bunu eləyirsə, bizə kömək eləyirlər. Eyni vaxtda da bu bir tarixdir böyünkü gün üçün. Hələ öz janrı, rapçi, rock, nə bilim, estrada, xalq mazlar. Bir yumruğa çevrilmiş həqiqətən. Bu, özü düşünə-düşünə, bilə-bilə bunu eləyir. Gəlbinin dərinliyindən gəlir, sağ olsun. Sağ olsun, bəli. Həqiqətən də. Eldar müəllim, siz necə? Gördüm ki, mahnı gedə-gedə siz də ritmi artıq tuturdunuz burada. Yox, tombol çalırdım. Ritmi tuturdunuz da, mən nə deyirəm ki? Siz mənə bir səhv tutmağa çalışırsınız. Mən də alınmayacaq. Eldar müəllimdən bir dəfə verilişdə olmuşam. Hə, o xəsiyyəti elədi. Səhv tutmağa çalışır. Məllimdir, əsl məllimdir. Mən anam da məllimdir. Yəni, oradan artıq bilirəm. Yəni, belə insanlarla danışmağı artıq öyrəşmişəm uşaqlıqda. Səhv olmayanda belə səhv tutur. Dostumuz əzimiz oxuyur, Eldar müəlliməyə deyir, istəmirsən, belə bir şey yox. Amma əslində, Eldar müəllim düz deyir. Məsəl üçün, sizin bir mahnınız və ya yeni bir mahnını gənc bir rəperlə sizin bir... Gəlbət! Çox gözəl bir məsələdir. Mən baxmışam, rəper yox, mən fikri verdim ki, mən oturup baxırdım internetə, YouTube-da, ulu torpaqlara, bütün gördüm orada hansısa DJ-lər ritmə sahiblər sahib oxumaqlı, yəni ki, üstündən nəsə çalıb dayanıb, DJ variantı edirlər. Amma rap variantı hələ yoxdur, rəperi özünə eləyə bilərsiniz. Özüm eləyirdim bunu. Mübariz müəllim. Mən bu abuhavanı görməyə çox sevinirəm. Niyə? Bu abuhava elə belə yerdən deyil də. Yəni, bizim uğurlarımız, bizim torpaqlarımızın geri qayıtması və bütün bu auranın yaşından, sənətindən asılı olmayaraq hər kəsin xarakterində, üzündə verdiyi bu xoşbəxtliyin geri dönüşüdür. Yaradıcı insanı əslində xoşbəxt eləmək çox asandır. Yəni, gözəl bir xəbərdən o daha da ruhlana bilər. Mən bilirəm ki, Mübariz müəllim indi yeni mahnılar, sonra Eldar müəllim yeni bəstələri artıq bəlkə də yazıb, bəlkə də yazır. Yəni, bu şeylər bir stimul olmalıdır. O stimulumuzda yetəri qədər var. Əlbəttə. Və davam deyilir. Bilirsiniz, bir vaxt deyirdi ki, yəni, mahnı yazılar, bu belə olar, belə olar, belə olar. Ancaq ki, bunun xərci var axır. Burada nə bilim nə məsələ, aranjmanı var, nə bilim nə var. Birinki günü inandırıram sizi, heç kim bu barədə nə danışır, nə deyir. Kimsə nə isə yazır, aranjmançı da kömək edir, o biri də bir-birinə. Bir birlik yaranıqdır, bilirsiniz, həqiqəndə olmadığı kimi birinki günü. Hamı bir-birinə kömək edir, nəyəsə olar. Dəstək olmağa çalışırlar, hətta mən elə... Şəmslə sən veriliş aparanda Nailə xanım sizin qonağınız idi. Nailə xanım dedi ki, mən heç dəstələri... Nailə Mirməm mən. Bəli. Yəni, dedi, bu dəqiqə mənə müraciət edən bütün ifaçılara yazdığım bütün hərbi musiqiləri verə bilərəm vətənpərvərliyim. Yəni, vətənpərvərliyim özündə o. İki günü, yəni... Hər kəs dəstək olmaq çalışır. Eləməyin özü qəbahətdir. Mən sizin bir neçə yerdə bayraqların satışını gördüm. Belə pis vəziyyət yarandı ki... Bu, belə olmamalıdır. Bayraq satılmamalıdır. Bayraq satılmır. Yaxşı deyil bu. Nəysə... Mübariz, mən bayaqlar söyləzdi. Yəni, pis insan hər yerdə var. Yəni, ola bilər. Onlar da düzəlib yoluna qoyulacaq və mən... Fürsət güdənlər. Hə, yəni, olur da bir-iki nəfər mütləqdir, normaldır. Hər sahədə, hər işdə olması normaldır. Amma məsələsi odur ki, xalqımız birdir, xalqımız eyni yerə vurur. İnsanlarımızın məqsədi amalı birdir. İnsanlarımız həqiqətən də ön cəhbə, arxa cəhbə, hansı sahədə olmağından asılmayaraq yumruq kimi
birdiler və qətiyyən ayrılmaq, qətiyyən bu yoldan dönmək və qətiyyən ruh yüksəkliyini salmaq kimi fikirləri yoxdur. Nə müğənnilərimizin, nə bəstəkarlarımızın, nə şairlərimizin, nə sürücülərimizin, nə çörəkçimizin, heç kim. Hər birimiz bir yumruq olmuşuq, bir yerə vururuq və buna görə də qələbə bizimlədir, 100%-dir. Mənə bir şey maraqlıdır, bax, bayaqları elə bu an gəldi, sadəcə olaraq. Fürsət olmadı. Fürsət olmadı. Sualı verim. Mübariz müəllim, siz cavanlıqdan Eldar müəllimlə işləyirsiniz. Bu mübahisələriniz olub mu aranızda? Amma təbii ki, bu cavabı reklamlardan sonra... Mən desəm ki, olmayıb, inanarsınız siz. Sual cavabını işləyək. Sualım bu idi ki, Eldar müəllimlə cavanlıqdan bir yerdə işləyirsiniz. O mübahisələriniz olub mu? Yaradıcılıq mı? Yaradıcılıq. Dərinə getmək olmaz. Ancaq ki, bilirsiniz, sənət adamıyıq da. Ərdən bir notun üzərində birdən görsən, dəyva düşür. Mən təsəvvür eləyəm, Eldar müəllim. Aramızda yaxınlıq var. Sən mənim davam düşürdüm, izləyəcəm. Yox. Belə də. Göz ağartdı, yox. Burasını dəyişək, burasını belə eləyək. Baxış var da, o yerdə də. Eldar müəllimdən repertuarınızda neçə vətənpərvərlik mahnı var? Sırf Eldar müəllimin bəstəsi olur. Ona yaxın. Siz mi müraciət edirdiniz Eldar müəllimə ki, mənə özü yazan kimi zəng vururdu ki? Yox, yəni müraciət nə deyir? Hərdən bir vaxtın, zamanın o nəbzinə uyğun birdən görsən, belə bir zaman istəyirsən nəsə çıxartmağa, yəni fikrimiz düz gəlirdi. Deyəndə Eldar deyir ki, mənə də gəlir ki, nəsə bu istiqamətdə bir mahnı yazılmalıdır, olmalıdır. İndi istəmirəm, biraz irəli gedəm, müharibənin o çılğın bir vaxtında bir mahnı yazıldı, artıq fikirləşirdi ki, biz qalibiyyətə gedirik. Alqışdan Azərbaycan. Yəni, mahnını yazdıq. Artıq bu atırıq ki, nə bilim, nə xəbər gəldi ki, yenə neçə kənd əldən getdi, nə bilim, nə oldu. Tam əksinə çevrildik üçün. İndi təsəvvür edeyim bizi, yəni o daxilimizdə olan o hissiyat birdən-birə dəyişir ki, artıq fikirləşir ki, və salam da qutardı bundan. Bu mahnı yazıldı, qaldı. Bu günü Eldarla söhbət edirik ki, mən elə gəlir ki, bu mahnı təzdən vaxtıdır, yeni aranjiman, yəni o vaxt olubdur. Yeni bir aranjiman eləyək, qayıdaq. Eyni vaxtda da bir-birimizə baxdıq. Göz deyək. Bilirsiniz nə gördü? Belə hər ikimizin fikrimiz elə bir ki, dedik ki, şər düşməz olar ki, bunu eləməyək. Göz deyək, biraz da səhv edək. Göz deyək, axıl məqramını bayraq sancılarından. Bayraq sancılarından sonra. İnşallah. Məncə də yaxşı fikir. Və vətənpərvərlik mahnılarını belə bir bizim qonaqlarımızdan biri söylədi ki, hər ifaçı da vətənpərvərlik mahnısını müəyyən bir abu havası var, oxuya bilmir, oxuya bilməz, onu çatdıra bilməz. Əlbət, elədir. Məncə özdə səsi də ona uyğun olmalıdır. Hər bir müğənninin bir tərəfdən onun yəni sənət yolu da tutaq ki, nələr oxuyub, nələr yuxu eləyibdir, başlanğıc hardan başlayıb, yəni daxilində o varmı, çatdıra biləcəkmi bunu? Biri də var ki, süni şəkildə əgər bunu eləyirsənsə, o heç bir vaxt alınmayacaq. O deyir ki, artisti eləyir, belə bir söhbət var. O heç bir vaxt bu mahnılarda alınan deyil. Çünki vətən, torpaq, ana bu məsələlərə qayıdanda bu o qədər səmimi olmalıdır ki, yəni səni duysun ekranın o tərəfindən, ya heç sən təsviri olmayan yerdə musiqini eşidə-eşidə hiss eləyirsən ki, bəli, bu haradasa qəlbin dərinliyindən gəlir. Burada uydurma heç bir şey yoxdur. Əgər o alınmayıbsa, o mahnı deyil, o vətənpərvər mahnı deyil. Nəysə, çıxırmaq, bağırmaq. Ya da məndə də olsun deyənə, repertuarımda bu mahnı da var. Var, elə adamlar var. Məsələn, mənə deyir ki, əsgərlərimiz üçün, səngərdə olan əsgərlərimiz üçün, bazen bir mahnı ifa eləmək lazımdır. Ancaq ki, mən görmüşəm bunlar, əsgərlərimizin yanına gedəndə, yəni, səngər deyirəm bir şeydə, onlar da blindajlarda olmuşuq, meyxana idi. Valla, oturublar, özdə belə istənilən səviyyədə, ya da ki,
kendisi tardı, elinde sazdı. Gitar adı. Yani bak budur, əsr bu istiqamət budur. Mən... Orada yazmak, o istiqamətdə mahnı eləmək, fikirləşirsən ki, biraz çətindir, doğrudan çətindir bu. Bunu necə eləyəsən? Yani o bizim o, tutaq ki, meyxana istiqamətində işləyən gözəl insanlarımız var. Yani, bəda etən bərdən bir şedevrlar yaradılar. Yani bak bunlar da bu istiqamətdə bir yerdə durmuyor, mərməzlərim. Lazımdır ora. Məncə də. Eləyin, işləyin, siz də yaradın. Hər janr. Mənə elə gəlir ki, məsələn, bayaqları Samir dedi ki, lirik vətənpərvərlik mahnıları. Mən adətən onlara səngər mahnıları deyirəm. Çünki məhz o səngərdə döyüşdən sonra yorğun gələn əskərlər bir də görürsünüz ki, məhz o mahnıları zümzümə eləyirlər. Daha hansıları çox özürüm? Lirik mahnıları. Mən daha çox... Tüm nəyə borç? Mən də rusların... O mahnı bir şey şanson var. Stilində biz hamımızın fikri gedir, İkinci Vətən müharibəsi vaxtı yazılan mahnıların istiqamətinə. Biz yaddan çıxarmışıq, biz Azərbaycanlıyıq. Bu yaddan çıxıb. Yani yazılan oraya üçün yazılan mahnılar da yani bu Azərbaycan ladına uyğun yazılan ola bilər 3 not üzərində yazılmış bir mahnı olsun ancaq ki əskərlərimiz üçündür. İndi onu mən yox tutaq ki insanlar var ki onu elə çatdırarlar ki belə istənilən səviyyədə. Əskərlərimiz var. Məsələn əskərlikdə oxuyurduq. Ni plaş divçonka, prayduz dajdi nə bilim nə əskərlikdə. Deyirsən ki biraz belə melodiyası da o qədər yüngül deyil, ancaq ki, oxuyurdular da, oxuyurdular. Yəni, əsas odur ki, yəni, insanların qəlbinə yol tapabilsin. Bunun həm mətni də elə olmalı. Ancaq ki, mən qalıram öz fikrimdə ki, vətənpərvər və özünün aslında çağırış olmalıdır. Bu çağırış olmalıdır. Neçə ki, bayraq hələ sancılmayıbdır. Bu çağırış olmalıdır. Və çox-çox mahnılar yazılıb İkinci Dünya Müharibəsindən. Məktub Əskərimə, Süleyman Əskərovun bir mahnı var ki, o lirik mahnıdır. Yəni, bu da lazımdır, bilirsiniz. Müəyyən məqamlarda bu lazımdır. Amma Mübariz müəllim deyir ki, döyüş getdiyi müddətdə mütləq çağırış ruhu lazımdır. Və bu çağırış ruhunu ən yaxşı Azərbaycanda ifa eləyən, mən bilmirəm, kim necə qəbul edir, məncə ən yaxşı Mübariz tabi. Yox, belə də yoxdur. Yox, hər kəsin ağlına onsuz da. Razılaş, düz deyir. Mən düz deyirəm, yani. Bu da mənim fikrim. Yox, niyə? Yəni, yox, yəni bunu heç məni keçdim. Mən uşaq idim, Mübariz müəllimi onsuz da bayaq da dedim, elə qəbul edirdilər. Yani. Fərq yoxdur, hansı bəstəkar yazıb. Əsas odur ki, siz onu gözəl çatdırmışsınız. Deyirsiniz, tabi. Məsəl üçün, indi oxuyacağınız mahnı. Məsələn, dostum Azər Zeynalov, vətənpərvər Zeynalov. Hamı oxuyub, hamı da gözəl alınıb. Amma daha çox yer verən, daha çox repertuarına bunda, insanlar tərəfindən repertuarındakı mahnılardan daha çox sevilən, daha çox daha çox oxuduğu vətənpərvər mahnısıdır. Yaxşı ifa edən çoxdur. Yaxşı demək istəyir ki, səni lap çox istəyirlər. Sana bilirəm, deyidim. Əhvalları yaxşıdır, enerjilər bizə də keçir. Mən sizə çox sağ olun deyirəm. Təşəkkür edirik. Mübariz müəllimlə onsuz da tez-tez efirdə görüşürük sizinlə bir yerdə. Eldar müəllimlə də həmçinin. İnşallah o günlər gəlsin. Qarabağı tamamilə geri alaq. Gözəl bir musiqi bəstələnsin. Gözəl bir söz yazılsın. Daha yazmışıq, hazırdır. Gözləyirik. Tezliklə də gəlsin, yetişsin. Onu orada ifa eləyəsin. Can. İnşallah. Hələ ki də Mübariz müəllimin repertuarında ən sevilən bu janrdakı musiqilərdən biri səslənəcək. Qalx, qalx, ulu torpaq. Bütün hər kəs gözləyir. İkinci saatda görüşək. Təşəkkürlər. Karabağ'ı saralıp
Tanrı qurtar bu sınağı. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə. Ocaq sönmüş heç həyatda, uca dağlar yanır otda. Arxa bakını eller darda, ürəyimi göynər göynər kəsdi. Aha, gözlük yetər. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərdan, yer titrəsin məhvərindən. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərdan, yer titrəsin mənim mərd xalqım, qalx, qalx, qoy yer titrəsin məhvərindən.